Sıradaki sujetimiz Salyan rayonundandır. Qaynar xəttimizə zəng edən rayon sakini deyir ki, 2 ildə özünü məşğulluq proqramına müraciət etsə də bugünə kimi sözgedən proqramdan yararlana bilməyib. Bəs niyə yararlana bilməyib? Bunu sujetdən biləcəksiniz. 28 yaşlı Salyan sakini Talih Ələkbərov 2021-ci ilin yanvar ayında özünü məşğulluq proqramından yararlanmaq üçün Dövlət Məşğulluq Agentliyinin Salyan Rayon Məşğulluq İdarəsinə müraciət edib. Lakin həmin vaxtdan bugünə dək sözü gedən qurumdan heç bir xəbər yoxdur. Talih Ələkbərov deyir ki, nə mal qara saxlamaq üçün şəraitimlə maraqlanan oldu, nə də ki, hər hansı bir təlimlərlə bağlı bir söz deyən. 2 ildir qulağı səsdə, gözü yolda qalan Talih Ələkbərov deyir ki, heyvandarlıqla məşğul olmağa yetərincə şəraiti var. Otaq sahəmdə var, şəxsi həyat yanı sahəmdə davamda hər şey var. Mal qara olsa daha yaxşı olardı. Bəli, təsərrüfatı onu da artırıb daha da inkişaf elətdirmək olardı. Yəni potensial var, ancaq yəni yoxdur. Təsərrüfat heyvan qara heç biri yoxdur, nə də heç bir məlumat verilmir bu barədə. Qeyd edək ki, özünü məşğulluq proqramının dəstəyi ilə təsərrüfatını inkişaf etdirməyə çalışan Talih Ələkbərov 44 günlük vətən müharibəsinin iştirakçısıdır. Orada deyilmişdi ki, birinci müharibə iştirakçılarına üstünlük veriləcək. Amma yani heç bir məlumat yoxdur da elə bu arada. Sorğumuza cavab olaraq Dövlət Məşğulluq Agentliyindən bildirdilər ki, Salyan rayon sakini Talih Ələkbərovun müraciəti araşdırılıb. Vətəndaş maldarlıq təsərrüfatı zərfi üzrə özünü məşğulluq proqramına müraciət edib. Qeydiyyatı aparılıb və məlumatları özünü məşğulluq proqramı üzrə növbəlik reyestrinə əlavə edilib. Hazırda növbədədir. Yaqub Mehdiyev, Vüqar Qalibovlu, Nüşabə Hidayət qızı, Space Xəbər, Salyan, Yenikənd.